Əziz izləyicilər, gəlmişəm Sədrək Cahid Mədəzi Şimdiyyat Bacarı sıra 5-6 arası mağaza bir yenisi. Gəlmişəm mağazaya gəlmişəm. Burada mağazinlə ətirlər var, yəni cürbəcür müxtəlif növlərdə. Yəni hansı ətir haqqında məlumat əldə etmək istəsək, yəni bu nömrəyə ata bilərsiniz. Yəni nömrə qoydum altında, adçasını videonu. Yəni növ bir növ burada ətirlər var, gördüyünüz gibi. Sərgəli formatı mağaza. Görsəz, bu belə müxtəlif qablarda da var, yəni müxtəlif qab formasında. Yəni hədiyə verə bilərsiniz, yəni sevdiyiniz, yəni sevdiyiniz. Yəni pay verə bilərsiniz. Yəni burada babalaca formada qablar da var. Burada bu plasmas formada qablardır. İndi milliqram var da, burada da şüşə formasında da qablar. Burada da biraz ondan böyük formasında. Burada da ətirlərdir, müxtəlif ətirlər. Bu da mağazanın izdifadır. Burada ətir qarşımı düzəlib. Orada mənim çəkdəyik var. Bunlar da korobka formasında qablar. İçində müxtəlif formada qablar var. Yəni, hansı zövqə uyğun, yəni istəsəz, yəni, qabda qablaşdırılıb verilir. Yəni. Qiymətləri müxtəlif olur. Yəni, niyə də məlumatınız əldə etmək istəsəz, yəni nömrə qoyacam WhatsApp-la. O nömrə WhatsApp-la yaza bilərsiniz. Müxtəlif formada şüşə qablar. Burada da plasmas. Formada qablar. Qab formasıdır. Pay verməkdən ötürü, hədiyə etməkdən ötürü, yəni istədiyinizə, sevdiyinizə, sevgilinizə, ailə üzvlərinizə, yəni şey, ətirlər də xatırladım ki, yəni 2 gün qalır yəni ətir. Bunlar da nə bilim, qarşımlardır, müxtəlif qarşımlardır, müxtəlif ətir olması da qarşımlardır. Atlar da müxtəlifdir, bax, çəksəm var atları. Atları çox müxtəlifdir, biraz gəlməz ki. Oxuyuruz da indi, əziz məktəbdir. Telefon çəkilişi çox gözəl çıxır. Mənim telefonum belə sənə gəlir. Əziz izləyicilər, gəlmişəm Sədrək Cahid Mədəzi Şimdiyyat Bacarı sıra 5-6 arası mağaza bir yenisi.